На Чернобыльской атомной электростанции в городе Припяти складывается неблагоприятная радиационная обстановка. О вақти мен ҳарби хидматда эдим, табии ки ҳарби хидмати деври замони биз орда олмушим. 1986-й йил 26 апрелда ҳодиса баш берган гун. Hadise baş veren gün herkes öz işindeydi. Hərbi xidmətdə olan hərbi xidmətdə, evdə olan evdə, işdə olan işdə. Ukraynanın Çernobıl şəhəri yaxınlığında yerləşən Çernobıl Atom Elektrik Stansiyasında baş veren güclü nüvə partlayışı sanki həyatı nüvəsindən, mehvərindən qopardı. Bilirsiniz ki, orada birbaşa ora cəlb olunan ilk öncə demək olar ki, texnikalardan istifadə olunmuşdu ki, robot texnikalardan istifadə olunmuşdu ki, qazanın o fəsadlarının aradan qaldırılması, ləğvi işləri, deməli, yanğının söndürülməsi həmin robotlar vasitəsilə həyata keçirilsin. Robotlar episentrə yaxınlaşdığı zaman dərhal onlar sıradan çıxmış, yəni konkret olaraq texnika orada hər hansı bir deyək ki, işlərin görülməsi üçün yararlı olmamışdır. Bunun üçün artıq qərar verilmişdir insan resurslarından, insanlardan konkret olaraq insanların qəza yerinə göndərilməsi məsələsi qərar olaraq verilmiş və ilk öncə ora göndərilənlər hərbi xidməti devri zamanı birbaşa həqiqi hərbi xidmətdə olan soldatlar olmuşdu deyək ki. Və o vaxtı 18 yaşında mən də təbii ki, hərbi xidmətdə idim. O vaxtı Belarusiya ərazisində hərbi hissədə, deməli daxili qoşunların hərbi hissəsində xidmət keçirdik. Bir gecənin içərisində həyəcan siqnalı ilə bütün orada olan əskərlərin hamısını zonaya yönəltdilər. Stansiyanın partlamış 4-cü enerji blokunun təhlükəsiz hala salınması üçün keçirilən sarkofag əməliyyatında 650 min insan iştirak etdi. Onların arasında azərbaycanlılar da vardı. 8 min nəfərdən də bir az çox azərbaycanlı birbaşa o işlərlə əlaqədar həmin ərazilərə göndəriliblər. O ərazilərdə müxtəlif xidmətlər keçiblər. Yəni, ərazinin qorunmasına qədər, konkret olaraq tam şəkildə orada müəyyən işlərin həyata keçirilməsi bilirsiniz. Onlar düşünürdülər ki, o əraziləri təmizləmək mümkündür. Yəni, o ərazilərdə müəyyən işlər aparırdılar. Torpaq qatını götürürdülər, torpağı dərinliklərə qədər qazırdılar, müəyyən deməli, qazıntı işləri aparırdılar. Amma bir faktla rastlaşırdılar. Torpağın üst qatında olan radiasyon fon, o aşağıda dərinlikdəki fon ondan qat-qat yüksək olurdu. Yəni, elə bir faciə ilə rastlaşmışdıq ki, yəni, onlar elm bunun qarşısında aciz idi. Çernobıl Atom Elektrik Stansiyasındakı qəzadan təxminən 2-3 il sonra rəsmi məlumatlara görə 15 min insan, qeyr-rəsmi məlumatlara görə isə 95-100 min insan ağır şüalanmadan dünyasını dəyişdi. Faciə illər sonra da öz fəsadlarını törətməkdədir. Belə ki, Çernobılın nüvə partlayışına bulaşmış insanların doğulan körpələri də böyük faizlə əlil doğulur. Bugün 4000 nəfərdən çox artıq onlar müəyyən gənc yaşlarındadırlar. Onlar o fəsadların ağır formasını yaşamaqdadırlar. Yəni bugünlərin bu nə qədər acı olsa da bir həqiqətdir. Bugün Çernobılçıların, itirdiyimiz Çernobılçıların sayı 3000 nəfərdən çoxdur. Allah onlara rəhmət eləsin. Çernobıl qəzasının ləğvi işlərində konkret olaraq bu qədər insanın o qoyduğu əməyin nəticəsində qəzanın ləğvi işləri həyata keçirilməsəydi, yəqin ki, Azərbaycan və bəşəriyyət bu dəhşətli faciənin nəticələrini yaşamaqda bizimlə birgə yaşayacaqlar.